Salam, Qənimət bəy, salam, hörmətli izləyicilər. Son günlərdə Azərbaycanla Ermənistan sərhəddində baş verənlər gerçəkdən də narahatçılıq yaradır. Qarşılıqlı şəkildə hücumlar edilir. Biz bir neçə gün bundan qabaq çox məyus olduq ki, bir qrup Azərbaycanlı hərbçisi fiziki zorakılığa məruz qaldı. Düşmən dövlətinin hərbçiləri bunu çəkib yaydılar. Əlbəttə ki, bu vəziyyətin yaranmağında Azərbaycan rəhbərliyinin, ordu rəhbərliyinin böyük məsuliyyəti vardır. Bir halda ki, sərhəddə bizim postumuz qoyulub, onlar orada çox olmalıydılar, düşmənin yaxınlaşdığını bilməliydilər və elə bir vəziyyət yaranmamalıydı. Ondan bir gün sonra artıq bizim əskərlərimiz düşmən diversantlarını əsir aldılar. Vaxtaşırı artıq atəşkəsin pozulması halları baş verir. Hətta Naxçıvanda əskərlərimizdən biri yaralanıb. Hətta mən düşünürəm ki, son vaxtlar artmış, güya döyüş şəraiti olmadan bizim əskərlərimizin ölməsi haqqında məlumatlar da bəlkə də bu sərhədlərdə baş verənlərlə bağlı ola bilər. Çünki necə oldu ki, belə qısa bir müddətdə artıq Azərbaycan ordusu bir neçə nəfər hərbçisini güya qeyri-döyüş vəziyyətində itirdi. Nə baş verir orduda yenidən? Bu qədər asan mı olmalıdır, bu qədər kütləvi mi olmalıdır qeyri-döyüş şəraitində bizim əskərlərimizin ölümü? Onu vurğulamaq istəyirəm ki, sərhəd münaqişələri çox təəssüf ki, təhlükəli məcraya qədəm qoyur. Hər iki tərəf əslində bu sərhəddə baş verənlərdən daxili siyasət üçün istifadə edir. Bir tərəfdən Ermənistan seçki ərəfəsindədir. Paşinyanına qarşı olan qüvvələr onun zəifliyini qabartmaq istəyir. O da baş verənlərin hamısını öz kampaniyasının xeyrinə istifadə eləməyə çalışır. Orada cəmi 20 gündən sonra parlament seçkiləri keçiriləcək. Hakimiyyətin taleyi həll olunur. Ona görə də əlbəttə ki, sərhəddə nə baş verirsə daxili siyasət üçün istifadə olunur. Xüsusilə Paşinyan çalışır ki, bütün sərhəddə baş verən münaqişələri şişirtsin. Dünyaya Azərbaycanı haqsız kimi göstərə bilsin, Rusiya ilə Azərbaycanın münasibətlərini çorlaya bilsin və sərhəddə baş verənlərə görə məsuliyyəti Azərbaycanın və Rusiyanın üzərinə atsın. Özünü növbəti dəfə qurban kimi təqdim eləsin. Azərbaycan da əslində sərhəddə baş verənlərdən bu və ya digər şəkildə daxili siyasətdə istifadə eləyir. Çünki biz hamımız görəndə ki, bizim Azərbaycan əskərləri o şəkildə təhqir olundular. Bütün Azərbaycan xalqı buna etiraz elədi. Çünki bizə deyirdilər ki, düşmən kapitulyasiyanı qəbul eləyib. Amma biz gördük ki, gəliblər bizim postumuza basqın eləyiblər. Bizim əskərlərimizi təkliyiblər orada. Bu vəziyyətin yaranmağı daxildə böyük gərginlik yaratdı və hökumət məcbur olub sərt addımlar atdı. Azərbaycan hökumətinin ümumiyyətlə daxili siyasətdə Qarabağdakı savaşda əldə olunmuş hərbi zəfərdən başqa heç bir argumenti yoxdur. Baxın, öz mövcudluqlarını onun üzərində qurublar. Ona görə də Azərbaycan hakimiyyəti əlbəttə orada hər hansı bir zəifliyə yol verə bilməz. Azərbaycan hakimiyyətinin belə bir lüksü yoxdur. Çünki onsuz da bütün başqa sahələrdə siyasət bərbad gündədir. Bütün problemlər həll olunmamış qalır. Yeganə oradan tutarqa kimi istifadə edirlər ki, hərbi zəfərimiz var. Orada da biz əgər mövqeylərimizi düşmənə udussaq, o zaman Azərbaycan hökumətinin heç bir sözü olmaz daxili istifadə üçün. Ona görə Azərbaycan hakimiyyəti də sərhədlə bağlı mübahisələrdə istər-istəməz prinsipial mövqeydə olmalıdır və bu normaldır. Və bu işlər hara gedib çıxa bilər? Sizin sualınızın ikinci hissəsinə gəlmək istəyirəm ki, bu münaqişələr, bu mübahisələr böyük bir savaşa çevrilə bilərmi? Azərbaycanla Ermənistan arasında üçüncü böyük savaş realdırmı? Bizim vətəndaşlarımızı çox narahat edir. Mənə başqa yerlərdən də çoxlu belə suallar verilir. Fikrimi bilmək istəyirlər bu məsələ ilə bağlı. Əlbəttə, biz bu suala cavab verməmişdən qabaq, bu prosesin iştirakçılarının hər birinin marağını dəyərləndirməliyik. Kimlər iştirak edir bu prosesdə? Ortalıqda 3 həll edici söz sahibi olan dövlət var. Münaqişə olsun, olmasın mövzusunda 3 dövlətin mövqeyi həll edicidir. Çünki regionda hərbi güc daha çox bu 3 dövlətin əlindədir. Azərbaycan, Ermənistan və Rusiya. İndi baxaq görək,
bu dövlətlərin hər birinin maraqlarına nə qədər uyğundur üçüncü bir savaşın başlanması? İlk növbədə Azərbaycan baxımından. Azərbaycan baxımından bizim nə Azərbaycan dövləti olaraq, nə də Azərbaycan hakimiyyətinin belə bir marağı yoxdur ki, üçüncü bir savaş başlansın. Çünki biz bilirik ki, üçüncü bir savaş həm də Azərbaycan-Ermənistan sərhəddində başlayarsa, bizim orada onsuz da hər nə qədər tarixi baxımdan o torpaqlar bizim olsa da, amma bugün beynəlxalq hüquqla Ermənistanın hesab olunan torpaqları almaq imkanımız yoxdur. Bu ola bilməz. Bugünkü beynəlxalq mexanizmlər bizə bu imkanı verməz. Deməli, bizim orada hərbi zəfər imkanımız yoxdur. Həm də Azərbaycan hakimiyyəti deyib ki, biz artıq tam və qəti qələbə qazanmışıq. Cəmi 6 ay sonra yeni bir savaşın başlanması əvvəl əldə olunmuş o hərbi zəfəri də şübhə altına qoya bilər. Əlavə narazılığa səbəb ola bilər, əlavə itkilərə səbəb ola bilər və nəticəsi də hərbi baxımdan böyük bir nəticə verə bilməz. Çünki bir daha vurğuluyuram ki, dünya tərəfindən Ermənistanın ərazisi hesab olunan əraziləri biz hərbi baxımdan tutsaq da onu bizim saxlamağımız mümkün olmaz. Bunu Azərbaycan hakimiyyəti də başa düşür. Əvvəl bir neçə gün populizmlə məşğul olandan sonra artıq dövlət rəhbərliyi səviyyəsində də hamıya vəd edirlər ki, biz sərhəd münaqişələrini yalnız dinc yolla, danışıqlar yolu ilə çözmək istəyirik. Beləliklə, Azərbaycanın marağı yoxdur. Rusiyanın marağı ola bilərmi? Tam güclü bir müharibə başlasın yenidən Azərbaycanla Ermənistanın arasında. Bu mərhələdə hesab edirəm ki, heç Rusiyanın da böyük bir müharibə marağında deyil. Rusiyanın marağında elə indiki münaqişələrdir. Bu münaqişələr ona imkan verir ki, yəqin ki, müsahibə ərzində bizim imkanımız olacaq bu barədə danışmağa, öz mövqelərini həm Azərbaycanda, həm Ermənistanda gücləndirsin. Amma böyük savaş başlasa nə olacaq? Böyük savaş başlasa, Rusiya istər-istəməz kollektiv təhlükəsizlik müqaviləsinin üzvü olan Ermənistanın torpaqlarının tutulmasına imkan verməməlidir, verməyəcək. Deməli, Azərbaycanla üz-üzə gələ bilər. Bu da Rusiyanın bölgədə apardığı siyasətə ziddi və ortada hansısa bir nəticə də əldə oluna bilməz. Ermənistanı qoruyar Azərbaycanın həmlələrindən, amma Azərbaycanla üz-üzə gələr. Perspektivdə bu münaqişənin böyük savaşa dönüşməsi ola bilər. Amma o nə zaman ola bilər? Ermənistanda Rusiyanın istədiyi hökumət yaranar, hərbi balans dəyişər və münaqişə Azərbaycan-Ermənistan sərhədində yox, yenidən Qarabağda başlayar. Baxın, o halda Rusiya o münaqişəyə maraq göstərə bilər. Amma indiki vəziyyətdə savaş çıxsa, o məcburdur Paşinyanın rəhbərliyi elədiyi dövləti müdafiə eləsin və nəticədə Paşinyan labid məğlubiyyətdən xilas olacaq və əvəzində Azərbaycan və Rusiya arasında münasibətlər gərginləşəcək, hətta Türkiyə ilə də münasibətlər pozula bilər. Bu riskləri Rusiya indiki mərhələdə gözə ala bilməz. Ona görə baxmayaraq ki, biz indi bir sıra təxribatların kökünü bir qayda olaraq şimal qonşumuzda görürük, amma şimal qonşumuzun öz maraqlarına uyğun deyil ki, bugün, məhz bugün, bu aylarda Azərbaycanla Ermənistan arasında böyük bir savaş yenidən başlasın. Bəs Ermənistanın maraqları baxımından məsələyə yanaşsaq nə görəcəyik? Nə qədər paradoksal görünsə də ilk baxışda, Ermənistanın maraqlarına uyğun ola bilər Azərbaycanla üçüncü bir savaş. İlk baxışda bu məntiqə uyğun deyil, çünki Ermənistan ordusu doğrudan da çox ağır zərbə alıb. Onların Azərbaycan ordusunun qarşısında dayanmaq imkanları yoxdur və belə bir vəziyyətdə nəyə görə can atsınlar ki, Azərbaycanla daha bir savaşa girsinlər? Məsələni başqa tərəfdən baxaq. Ermənistan rəhbərliyi düşünə bilər ki, onsuz da Rusiya bizə imkan verməyəcək ki, məğlub olaq və torpaqlarımızı itirək. Onsuz da dünya birliyi Azərbaycan hakimiyyətini durduracaq. Çünki artıq münaqişə elə yerdə baş verir ki, bu torpaqlar Qarabağ kimi Azərbaycanın torpaqları deyil, bu beynəlxalq hüquqla bizim torpaqlarımızdır. Biz torpaq itirməyəcəyik və istər-istəməz heç-heçə ilə nəticələnəcək bu savaş. Dünya birliyi Rusiya başda olmaqla Azərbaycanı
hətta irəlilədiyi sahələrdən də geri çəkilməyə məcbur eləyəcək və nəticədə Ermənistan nə əldə eləyə biləcək? Ermənistan 2-ci Qarabağ savaşından sonra yaşadığı o məğlubiyyət ovqatından çıxıb biz Azərbaycan kimi özümüzdən 3-4 dəfə güclü bir dövlətlə 3-cü savaşı heç-heçə ilə başa vurduq təsəllisini tapa bilər. Çünki istər-istəməz 3-cü savaş əgər sərhəddə olacaqsa, Qarabağda olsa başqa vəziyyətdir. Amma sərhəddə bir 3-cü savaş olarsa, Qarabağda bu mümkün deyil, çünki orada Rusiya sülh məramları dayanıb. Sərhəddə olacaq savaş istər-istəməz hərbi gücdən asılı olmayaraq axırda onsuz da heç-heçə ilə başa çatacaq. Yenə də beynəlxalq hüquqla qəbul edilmiş sərhədlərə bütün tərəflər çəkilməli olacaq. Və ona görə də Ermənistan tərəfinin ağlına bata bilər ki, biz elə bir təxribatlar törədək ki, Azərbaycan savaşa girəsi olsun, Rusiya məcburən Azərbaycana qarşı bizimlə birlikdə hərəkət eləsin və biz nəhayət Rusiya ilə Azərbaycanın və Türkiyənin münasibətlərini çorlayaq. Ermənistanın çox arzuladığı bir məsələdir ən azı bu mərhələdə ki, Azərbaycan, Rusiya qarşı tərəflər olsunlar, hətta mümkün olsa bir-birlərinə qarşı zor tətbiq eləsinlər və beləliklə Ermənistanın cüya öz aləmlərində maraqları təmin olunmuş olsun. Bu, Ermənistanın bir marağı ola bilər. Psixoloji məğlubiyyətdən qurtarmaq, cüya 3-cü savaşı heç-heçə ilə başa vurmaq, Rusiya ilə Azərbaycanın münasibətlərini çorlamaq və Azərbaycana qarşı böyük bir beynəlxalq baskı yaratmaq. Çünki çox təəssüf ki, vaxtı ilə ki, bütün bu söhbətlərin əvvəlində, sərhəddə bu mübahisələr nə zaman başlayıb? May ayının 12-sində. May ayının 10-unda isə İlham Əliyevin Naxçıvanda ASTV-yə verdiyi müsahibə var və orada çox siyasi səhv olan bir açıqlama verilib ki, biz Zəngəzur dəhlizini açacağıq, Ermənistan razılaşmasa zor yolu ilə olsa da açacağıq. Buradakı Azərbaycan tərəfi dövlət başçısı səviyyəsində zor yolunun tətbiqini cüya işlədiyi, bəsində o daxili auditoriya üçün deyirdi onu, amma dünya da eşidir axın. Ona görə də sərhəddə böyük bir savaş çıxsa, artıq dünya birliyi bizim üzərimizə gələcək. Bizi günahkar biləcəklər. Çünki Ermənistanın yox Azərbaycanın rəhbəri deyib ki, biz zor yolu ilə bu məsələləri həll eləyərik, Zəngəzuru da, dəhlizi də açarıq. Deməli, Paşinyan və onun komandası düşünə bilər ki, Azərbaycanı bu sərhəd təxribatında daha da irəli çəkib, təxribata çəkib, böyük miqyaslı hərbi savaşa çəkib, Azərbaycanı dünya ilə toqquşduraq, bütün dünya qınasın Azərbaycanı və biz sonra da hay-şuy salaq ki, belə bir aqressiv qonşunun nəzarəti altında Qarabağ qala bilməz. Onların bundan sonraki bütün mübarizəsi Qarabağın statusu ilə bağlı olacaq. Və Ermənistan tərəfindən belə bir hiləgər plan qurula bilər. Bunu mən nəyə görə belə açıqlığından ifadə edirəm? Çünki Azərbaycan hakimiyyəti 2-ci Qarabağ savaşında əskər və zabitlərimizin canı, qanı bahasına əldə elədiyi o hərbi zəfərdən sonra bütün siyasətini onun üzərində qurub və həddindən artıq düşməni kiçildir gözündə. Elə bilir ki, istənilən vaxt təzədən düşməni o şəkildə əzmək mümkün olar. Əlbəttə, təkbətək olsaq, hər zaman əzmək mümkün olar. Amma düşmən hiləgər olduğuna görə bizi tələyə sala bilər. Ona görə də istəyirəm, hər kəs, xüsusilə Azərbaycan hakimiyyəti başa düşsün ki, daxili siyasətdə lovğalanmaqdan ötürü bütün başqa problemlər həll olunmur deyə yalnız ordunun gücü ilə özgüvənlə danışıb, bu sərhəd mübahisələrini böyütmək axırda ora gedib çıxa bilər ki, geri dura bilmərik, üçüncü bir savaş çıxar və üçüncü savaş istənilən halda bizim xeyrimizə olmaz. Bizim orada qazanacağımız bir şey yoxdur. Qarabağı təmizləyə bilməyəcəyik, çünki oranı həmin o Azərbaycan hakimiyyətinin dəvəti ilə dırnaq arası gəlmiş, Rusiya qoşunları qoruyur. Ona görə də biz 3-cü savaş başlasa belə o Xocalı uğrunda getməyəcək, Xankəndi uğrunda getməyəcək, o cüya Zəngəzur uğrunda gedəcək və təbii ki, Ermənistan ərazisinin də Azərbaycan tərəfindən tutulması perspektivi yoxdur. Başqa sözlə, 3-cü bir savaş sadəcə bir avantür ola bilər. Ona görə də Azərbaycan hakimiyyəti bunu nəzərə almalıdır.
Elə xalqımız da bunu nəzərə almalıdır və hesab edirəm ki, bugün əlverişli bir imkan yaranıb ki, bütün dünya deyir ki, xəritələr qoyulmalıdır stolun üstünə və demarkasiya məsələləri dinc qaydada qarşılıqlı komissiya yaradaraq öz həllini tapmalıdır. Biz də maraqlı olmalıyıq ki, həmin Sovet xəritələri qoyulsun masanın üstünə, onsuz da o daha əvvəlki xəritələr Ermənistan tərəfindən qəbul edilməz. Daha əvvəlki xəritələrə qalsaydı, doğrudan da gərək Zəngəzurda bizə məxsus olaydı. Amma yaxşı, razılaşmışıq Sovet xəritələri ilə. Heç olmasa Sovet xəritələri ilə komissiya yaradıb, oturub sərhədləri dəqiqləşdirmək lazımdır. Nə o sərhəddə olan əskərin həyatını təhlükəyə salmaq lazım deyil, nə də qarşılıqlı şəkildə bir-birini aşağılayıb həmin o savaşı körükləmək lazım deyil. Mən burada qısaca bir analiz elədim ki, üçüncü savaş bizə bir şey qazandırmaz. Bir daha vurğulayıram, yenə də o insanların məlumatı az olan insanları qızışdıra bilərlər ki, güya üçüncü savaşda da biz Xocalını, Xocavəndi, Xan kəndini və s. azad edirik, ondan getmir söhbət. Orada oturub Rusiya ordusu və Azərbaycan hakimiyyətinin cəsarəti çatmaz ki, Rusiya ordusunun başının üzərindən keçib həmin ərazilərə hücum etsin. Ona görə də özümüzü aldatmayaq və bizi kiminsə aldatmasına da imkan verməyək.